Sifətin dərəcələrini işləyəndə çətinlik çəkirsənsə, bu video sənin üçündür, diqqətli ol. Bizə sifətin azaltma dərəcəsini, eyni zamanda çoxaltma dərəcəsi ilə bağlı müraciətlər gəlir ki, məsələn, açıq sözünü biz necə fərqləndirək ki, azaltma dərəcəsindədir. Baxın, açıq mavi sözünü fikir verin. Bilirik ki, açıq sözü sifətin azaltma dərəcəsinin sintaktik üsulunu yaradır. Düzdürmü? Yaradır. Və bir qaydası var ki, açıq sözü azaltma dərəcəsində işlənəndə mütləq defislə yazılmalıdır. Defislə. Defisiz gördünüzsə, vurun təpəsindən. Bilin ki, azaltma dərəcəsi olmaz. Deməli, açıq sözü azaltma dərəcəsi yaradır və mütləq qarşısında sifət olmalıdır. Məsələn, açıq mavi. Gördünüz, defislə yazıldı və qarşısında sifət olur və rəng olur. Yəni, açıq sözü dərəcələndə rəngi dərəcələndirir. Açıq mavi. Yəni, az mavi. Mavidə müəyyən bir çalar var. Gördünüz, sifətin azaltma dərəcəsidir. Gələk, deyir müəllim, açıq qapı günü keçirildi. Orada bəs azaltma dərəcəsi deyil. Açıq qapı, qapı isimdə axı. Biz bir sözü defislə yazmalıyıq. Yəni defislə yazmaqdan əlavə, ikincisi də orada bir isim olmalıdır. Yəni defisiz olduğuna görə bunu çıxdım, isim olduğuna görə çıxdım. Açıq burada adi dərəcədə olan sifətdir. Gələk açıq fikirli. Müəllim demədiniz, açığa sifət qoşulmalıdır. Buyurun, açıq fikirli sözündə sifətdir axı fikirli. Bax, deyirəm ki, sifət dərəcələnəndə açıq sözü dərəcə əlamətində defislə yazılmalıdır. Deməli, bu sözdə adi dərəcədədir. Adi. Müəllim, yaxşı, sifət olmalıdır, eyni zamanda defislə yazılmalıdır. Buyur. Açıq aydın, açıq, aşkar. Bu sözlər hansı dərəcədədir bəs? Sənin üçün qəşəng bir qayda deyirəm. Açıq sözü dərəcə əlaməti yaradanda qarşılığı kimi yadında qalsın az sözü. Yəni, bax, yazdığı bura açıq mavi, açıq qırmızı, yəni az mavi, az qırmızı. Mavinin, qırmızının az bir çaları var. Aydındır. Deməli, qarşılığı kimi az sözü olmalıdır orada, az. Açıq aşkar. Məsələ bir var aşkar məsələ, bir də var açıq aşkar məsələ, açıq aydın məsələ. Burada daha çox aşkarlığı, aydınlığı mən çoxaltmışam axı. Ona görə bunlar ikisi də adi dərəcədə olan sifət olur. Qısası başını yormada, açıqdan sonra sifət, yəni rəng gətir, rəng və onu defislə yaz. Bu da oldu bizim dərəcələnməyimiz. Bu tip izahlarımız faydalıdırsa, bizim sınaqlar və mətn qruplarımıza qoşula bilərsiniz. Mətn qruplarımıza qoşularaq siz yeni tipli, qəbul tipli mətnlər görəcəksiniz. Eyni zamanda mətnlərin doğru cavablarını, izahları görəcəksiniz və ən əsas mətnin işlənmə qaydasını görəcəksiniz. Sınaqlar qrupumuza qoşularaq siz fərqli sınaqlarla tanış ola biləcəksiniz, qəbulda düşmüş sual tiplərini görə biləcəksiniz və həmin sınaqların izahlarını. Bonus olaraq da onlayn qruplarımıza qoşularaq siz canlı yayımlarımızdan faydalana biləcəksiniz. Onlayn qruplarımıza qoşulmaq üçün 055 597 0151 nömrəsinə yazaraq qeydiyyatdan keçə bilərsiniz. Tələsin, yerlər məhduddur.